yanvar ayının 11-də Azərbaycan Respublikası prezidenti, Rusiya Federasiyasının prezidenti və Ermənistan Respublikasının baş naziri arasında Moskvada görüş keçirildi və həmin görüşdə Cənubi Qafqazın gələcək taleyi üçün çox maraqlı, çox zəruri sənədlərə, daha doğrusu sənədə imza atıldı və biz dünənki görüşün təfərrüatını şərh etmək üçün İstanbula bağlanmışıq və bizim həmsöhbətimiz Ə, tanınmış siyasi ekspert, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş fəvqəladə məsləhətli səfiri eyni zamanda ə, Minsk qrupunun keçmiş həmsədri Meto Braiza dost. Cənab Braiza, sizi um, indən um, görməyimizə şadıq. Nice Thank you for having me on your show. You. İlk növbədə dünən Moskvada keçirilən Azərbaycan Respublikası prezidenti, Rusiya Federasiyası prezidenti və Ermənistan baş naziri arasındakı üçtərəfli görüşün təfərrüatını şərh etməyinizi istərdik və sizin əlbəttə ki, bununla bağlı Şərhləriniz çox maraqlı olardı. Düşünürəm ki, bu konstruktiv görüş idi və çox vacib əhəmiyyət kəsbilirdi. Çünki hər üç liderlərin əvvəlki görüşündən kifayət qədər vaxt keçmişdi. Əliyev və Paşinyanın müharibə başlayandan indiyə kimi heç bir təması olmayıb. 10 noyabrda əldə edilən razılaşma üzrə icrası gərəkli olan bir çox məsələlər var, xüsusilə nəqliyyat və digər kommunikasiya əlaqələrinin bərpası baxımından. Bir diplomat kimi təcrübəmə əsasən deyə bilərəm ki, əgər böyük layihələr üzrə, misal üçün, nəqliyyat layihələri üzrə konkret planlar və həmin planları imzalayan şəxslər yoxdusa, layihələr heç vaxt icra olunmur. Mən ciddi infrastruktur layihələri təqdim edəcək içi qrupunun, eyni zamanda alt qrupların təşkil edilməsinə görə çox məmnunam. Bu işçi qrupları 9 Noyabr razlaşmasının 9-cu bəndini reallığa çevirə bilər. Məlum olduğu kimi, bu bənddə Naxtəvanın Ermənistandan keçməklə Azərbaycana birləşdirən yeni tranzit dəhlizinin yaradılması tələb olunur. Yeni layihələr qurulmalıdır. Anladığım qədərilə, ötən gün liderlərin əsas müzakirə etdiyi və diqqət yetirdiyi məsələ ilk növbədə Azərbaycanla Ermənistan arasında dəmir yol xətlərinin və yolların bərpası idi. Bu yaxşı haldır. Prezident Putin görüşdə 9.10 noyabrda əldə edilən sülh razılaşmasını icra etmək, zorakılığın təkrar baş verməsinin qarşısını almaq marağında olduğunu ifadə etmək üçün düzgün bir ton seçmişdi. Amerika Birləşmiş Ştatları da layihələri dəstəkləyə bilər. Bildiyiniz kimi, Birləşmiş Ştatlar iyul ayından etibarən Ermənistanla Azərbaycan arasında müzakirə baş verdiyi vaxtdan məsələyə bir tərəf qalıb. Bu Azərbaycanda siyasi vakuum yaratdı ki, bu vakuumu da Rusiya və Türkiyə doldurdu. And Azerbaijan and and that's been filled by Russia as well as Turkey. Cənab Prezident. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bir neçə dəfə qeyd edib ki, Qarabağ münaqişəsi artıq sona çatıb. Yəni bu münaqişədən artıq keçmişdə danışmaq lazımdır. Bu isə deməkdir ki, biz artıq post-konflikt, yəni bərpa dövrünə qədəm qoyuruq. Ümumiyyətlə post-konflikt dövrünü təkçi Azərbaycan üçün deyil, Bütün Cənubi Qafqaz üçün necə dəyərləndirirsiniz? I think President Ilham Aliyev is absolutely correct. Düşünürəm ki, Prezident İlham Əliyev Azərbaycan siyasəti və Minsk Qrupu həmsədrləri perspektivindən tamamilə doğru addımlar atır. Müzakirə başa çatıb. Azərbaycan tarixində ən böyük hərbi qələbə qazanıb. Bayaq da qeyd etdim ki, struktur müəyyən mənada atətin Minsk Qrupunun əsas prinsipləri ilə uyğun gəlir. O prinsiplərlə ki, Prezident İlham Əliyev və həmin dövrdə onun Ermənistanlı həmkarı Serj Sarkisyan 2009-cu ilin yanvar ayında da qeyri-rəsmi razılaşmışdı. ATƏT-in Minsk qrupunun prinsipləri ədalətli prinsiplərdir. Azərbaycan perspektivindən baxdıqda qəti şəkildə demək olar ki, müzakirə başa çatıb. Aydın olmayansa Ermənistanın gələcək görüşlərinin nə olduğudur. 9 noyabr razılaşmasında Ermənistan üçün çox vacib olan ATƏT-in Minsk qrupunun əsas prinsiplərindən hər hansı bir element yer almır. Ermənistanın həm müharibədən əvvəl, hətta müharibə dövründə də bu bəndləri razılaşdırmaq fürsəti var idi. Prezident Putin Paşinyana bunu təqdim etmişdi, lakin Baş nazir Paşinyan bununla razılaşmadı. Bundan sonra Azərbaycan Şuşanı geri aldı. Müharibə Azərbaycanın böyük qələbəsi ilə başa çatdı. Məğlub tərəf isə müharibə başlamamışdan əvvəl təklif olunan sazişi yenidən qazana bilməz. Yəni bu görüş ümumilikdə Cənubi Qafqazda Əbədi sülhün bərqərar olması yönündə atılmış ilk addımdı. Ela? It was the first step for this process. Ah, it's a step in the process. I mean for for a sustained peace agreement. I mean, it's a step. Bu davamlı sülh razılaşması üçün prosestdə ilk addım olub. İlk addım 10 noyabrda icra olunan 9 noyabrda imzalanan atəşkəs razılaşması idi. 11 yanvarda Moskvada keçirilən görüş isə faktiki fiziki nəqliyyat infrastrukturu layihələrinin icrasında atılan ilk addım oldu. Bu layihələr Ermənistan və Azərbaycanı yenidən bir araya gətirəcək, qonşuluq münasibətlərini bərpa edəcək. Ümid edirəm ki, bu böyük miqyaslı investisiyalarə da qapaçacaq. Eyni zamanda Türkiyə ilə Ermənistan arasında sərhədlər açılacağı təqdirdə Türkiyəli investorlar, banklar, iş adamları bura investisiyada maraqlı ola bilərlər. Ötən gün görüşdə Ermənistanın Türkiyə ilə sərhədlərinin açılması məsələsi mən bildiyim qədər ilə müzakirə olunmayıb, lakin düşünürəm ki, nəhayət də bu baş verəcək. Ermənistanın sivil davranışla tarixi mistik ərazi daha böyük Ermənistan ambisiyasından əl çəkməsi ilə inkişaf edəcəyini görəcək. Məlum olduğu kimi, Ermənistan daha böyük ərazi iddiası edir. Onun Azərbaycan və Suriya ilə yanaşı Türkiyədən də torpaq iddiası var. Yəqin ki, Ermənistanın beynəlxalq qanunlara riayət edən xarici siyasətdə sivilizə olunmuş ölkə olacağını görəcəyik as as a civilized country in terms of foreign policy that that observes international law siz Joe Bideni qeyd etdiniz ümumiyyətlə demokratların ağdə gəlişi və yanvarın 20-sindən sonra baş verəcək hadisələr cənubi Qafqaza necə təsir edəcək yəni yeni administrasiyanın cənubi Qafqaz üzrə gürürtdüyü siyasət necə olacaq well i'm i'm really pleased that president trump has finally Şadam ki, prezident Tramp nihayet ki, seçkilərin azad və ədalətli keçirilmədiyini deməkdən əl çəkdi. O iddialar başdan ayağa yalan idi. Bununla belə, and içmə günündə zorakılıqların olacağı ehtimalına görə narahatam. Belə bir xəbər gəzir ki, Trampı dəstəkləyənlər zorakılıq planlaşdırırlar. Doğrusu düşünmürəm ki, yeni seçilmiş prezident Joe Biden indi Cənubi Qafqazla bağlı nəsə fikirləşir. O, and içmə mərasimindən görə daha çox narahatdır. Növbəti mərhələdə prezident Bayden nəhayət etibarı ilə bütün milli təhlükəsizlik komandasını ələ aldıqdan və dövlət katibi Tony Blinkenin də təyinatı təsdiqləndikdən sonra rəhbərlik Cənubi Qafqazın strateji baxımdan nə qədər əhəmiyyətli olduğunu da anlamağa başlayacaq. İndi isə gözləməli və ümid etməliyik ki, Birləşmiş Ştatlar polisi işini yaxşı görəcək və 20 yanvarda ölkənin 46-cı prezidenti Joe Baydenin and içmə mərasimini pozmağa çalışan hər hansı bir zorakılığın qarşısını alacaq and prevent any disruption of Joe Biden's inauguration as the 46th president on January 20th. Yəni bu o deməkdir ki, Cənubi Qafqazda inauqurasiyadan sonra yeni dövrü gözləməliyik. I don't know. As I as I just said, I don't we have to wait and see what will happen. Bilmirəm. Hadisələrin necə inkişaf edəcəyinə baxacağıq. Trumpdan fərqli olaraq Biden beynəlxalq siyasəti anlayır, strateji düşünür. Cənubi Qafqaz və Rusiyaya yaxın bütün ərazilər onun üçün əhəmiyyətlidir. Ümid edirəm ki, Biden Cənubi Qafqazın strateji dəyərinə yenidən baxacaq. Tony Blinken de bu regionun strateji değerini anlayır. Cənab Braiza, çox vacib şəhərlərinizi bizim auditoriyamızla bölüşdüyünüz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Qeyd ki, bizimle bağlantıda Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı keçmiş fövqəladə və səlahiyyətli səfiri, Minsk qrupunun keçmiş həmsədri, tanınmış siyasi ekspert Mətbuat Braysaydı. Biz cənab Braysay ilə ə, ötən gün Moskvada Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Rusiya Federasiyasının prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən üçtərəfli görüşün əhəmiyyətini şərh etdik. Salamat qalın.